Davud Əhmədov 1941-ci ildə Lənkəranda analan olub. 1960-cı ildə Teatr İnstitutunun Kino və Dram Aktorluğu Fakültəsinə qəbul olunub. İkinci kursda oxuyarkən Azərbaycan Dövlət Televiziya və Radio Verilişləri Komitəsinin sədri Teymur Elçin tərəfindən səsi bəyənilib. Kədərlənmə, səndən uzaqdayam mən. Günəş bizdən uzaqlarda yanmır. Mən o günlər üçün çox darıxmışam. Ulduz verilişinin aparıcısı olub. 1963-cü il Romeo Giulietta və Zülmət əsərində Pavel, 1980-ci illərin əvvəllərində Süleyman Sani Axundovun Laçın yuvasında Ədil bəy obrazını canlandırıb. Bir neçə ildən sonra dedi ki, evlənmək üzrəyəm. Kimə? Xalid adında bir qıza. Xalidə onu çox məhəbbətlə sevib. Dərin sevgisi olub. Ona görə də Davud seçim qarşısında qalmayıb. O hiss edib ki, buna gözəl xanım ola bilər, gözəl həyat yoldaşı ola bilər, gözəl sirdaş ola bilər. Ondan sonra qəti qərara gəlmiş ki, həmən Xalidini evləndirəm. Bütün radio kollektivi bir an qıskandılar. O necə oldu? Getdi Lalə Qızlar ansamblinin solistini aldı. Yəni bizdən birini almadı, bizimlə biri ilə evlənmədi. Və çox onun arxasıca gələnlər vardı orada. Amma Davud çox ciddi olan idi. 1965-ci ildə hərbi xidmətə gedib, 1967-ci ilin yanvarında televiziyaya işə qayıdıb. Vaxtilə səsinə görə onu Azərbaycanın Levitanı da adlandırıblar. Televiziyanın fondunda 300-dən çox şeir və əsər səsləndirməsində onun səsindən istifadə olunub. Ən çox yadda qalan günün ekranı xəbərlər proqramının xüsusi buraxılışı yalnız Davud müəllimə həvalə olunurdu. Həmçinin səhər görüşləri və yeni il axşamı konsert proqramlarının da aparıcısı olub. Davud Əhmədov 24 sentyabr 2015-ci ildə vəfat edib. Davudun çox gözəl səsi vardı. Çox məlahətli səsi vardı. Çox gözəl bədii verilişlər oxuyardı. Müsabiqəyə qəbul olundum. 29 nəfərin içərisindən mən seçildim. Bəlkə də o Davudun səsinə vurulub gəlmişdi o. Ki, mən də istəyirəm diktor olam. Davud müəllimin xanımı, diktor Xalidə Əhmədova isə 1947-ci il dekabrın 16-sında Bakıda anadan olub. Mirzağı Əliyev adına Azərbaycan Dövlət İncəsənət İnstitutunun Mədəni Maarif Fakültəsini bitirib. Xalidəsi, söylə unudulur mu? 1979-90-cı illərdə Azərbaycan Dövlət Televiziya və Radio Verilişləri Komitəsində diktor vəzifəsində çalışıb. Həmçinin mahnı və rəqs ansamblinin Azərbaycan televiziyasının da solisti olub. Onun yaradıcılıq yolu Lalə Qızlar ansamblindən başlamışdı. Yeniyetməykən özünü bu ansamblda sınamış, tanınmış peşəkar sənət adamlarından ifaçılıq sənətinin sirlərini öyrənmişdi. Sonralar televiziyaya gəlişində də bu sahədə çalışması müəyyən rol oynamışdı. Eşqinlə döyünən ürəyim ki var, razıyam qoyulsun qəlbinə qurban. Mənsiz sağlığında oturub yalqız, gülüm heç çəkmə dərd, dərdinə qurban. Göz yaşı ilə islanmasın yanağın, tökülməsin heç zaman qaşqabağın. Təravətin soyutmasın dodağın, gül tək təravətli qəlbinə qurban. Zaman belə getməz dəyişər donu, səndən uzaq olsun hökmü qanunu, səbr et, yaxşı olar hər işin sonu, sənin tükənməyən səbrinə qurban. Min min sevənləri torpaqlar yedi, qulaq as, bir anlıq ürək nə dedi? Əgər bu dünyadan köçsək əbədi, qəbrim də qoyulsun qəbrinə qurban. Davud mənim üçün əvəz olunmaz bir həyat yoldaşı idi, dostu idi. O mənim hər şeyim idi, hər şeyim. Mən ona çox güvənirdim, həddindən artıq.